Salam, salamlayıram hər birinizi gözəl günəşli yanvar günündə. Gözəl, çox gözəl maşallah hava var. İnşallah çox pozulmaz, çox şaxta olmaz. Amma qışda bir balaca külək yox, amma şaxta olması lazımdır ki, yəni bir balaca qar yağması lazımdır ki, ağaclardakı, bitkilərdəki böcəklər ölsün, şirələnmə olmasın. Mənim balkon bağçamın son vəziyyətini sizə göstərmək istəyirəm. Hal-hazırda görürsünüz mənim dibçəklərim boşdur. Nəyə görə? Çünki artıq biberlərimin hamısını çıxartdım kökündən. Son biberlərini də üstündən topladım. Qabları boşdur. Burada iki dənə qarağat ağaclarımdır. Balaca onları ayırdım. İki dibçəyə saldım. Burada, şimdi bunu da açıb sizə göstərəcəm. Nədir? Petruşka toxumu səpmişdim. Sonra bir dənə limon çubuğunu əkməyə yerim olmadı. Daha doğrusu bir neçə limon çubuğum var idi. Onları əkdim. Bir dənəsinə yer qalmadı. Onu da əkdim petruşkanın ortasına. Sonra qapaq çevirdim. Qapağı petruşkaya görə çevirməmişəm. Çünki hələ ki hava yaxşı keçir. Bu havada çox şaxta vurmaz, amma axşam soyuq ola bilər. Qapağı qoymuşam limona görə. Çünki limonun özünü tutana qədər, cücərənə qədər üzəri örtülməlidir. Görürsünüz? Pardan nəmlənib qabı və belə də olmalıdır. Əslində balkonda saxlayıram. Bunu içəridə saxlasaydım indi cücərmişdi. Sadəcə balkonda saxlayıram. Hava xoşdur. Görün bunun axırı necə olacaq. Bir neçəsini əkmişəm, onlar cücərib. Bu da yanındakı da mənim gözəl göyçək. Balaca limon ağacımdır. Bu da soğanlarımdır. Bunlar boş dibçəklərdir. Bunları, bu da aloydan çıxan xarab quru yarpaqdır. Bunu da atmamışam. Bu gübrədir də. Yəni balaca-balaca kəsəcəm, qarışdıracam torpağa. Bunlar limonlarımdır. Yarpaqlarını töküblər. Bunun bir neçə yarpağı qalıb. Bunlar soğanlarımdır. Baş soğanlar ki cücərir. Onları da əkirəm torpağa. Bunlar isə çiyələklərimdir. Yaxınlaşdırım. Köpü-köpü yarpaqları çıxır. Ancaq ki İstər-istəməz neçə gün ki soyuq, indi bu günlər yaxşıdır. Daxı neçə gün soyuq keçdi havalar. Bura inşallah bu iki dən qaba düşünürəm yazda pomidor əkməyi. Bunlar aloylarımdır, gözəl aloylarımdır. Görsünüz, yanında da çoxlu balalar var. Hətta balalarının çoxunu çıxardıb hədiyyə də eləmişəm, başqa qablara da əkmişəm. Aloyum balalamır deyənlər üçün mən bir, yəni çoxalmır, Türklər demiş, aloyum yavrulamır deyənlər üçün kisə aloy videosu hazırlayacağım. Sadəcə bu aralar biraz vaxtım yoxdur. İnşallah hazırlayacağım. Elə bilirəm ki, bir həftəyə, iki həftə onu da hazırlayaram. Görürsünüz, burada da balaca-balaca balaları boldu dibində. Bu da körpə aloyumdur. Bunu da onların dibindən çıxardıb əkmişəm. Bu hədiyyədir gedəcək. Bu balaca rozmarin ciyimli. Bu da hədiyyədir gedəcək. Biberiyə. Bunlar biberiyələrimdir. Çiçək də açıb hələ. Görürsünüz, biberiyələrim qəşəng. Toxunan kimi o qədər gözəl. Sadəcə bir dən belə toxunmaq bəs eləyir. Elə gözəl ətri yayılır ki, biberiyənin ətrini bilənlər bilir. Həm havaya, həm də əlinizdə yumasaz, bütün gün boyunca qalıcı bir ətri yayılır. Bu heç, bu qabım da çatladı. Bunun içində əslində qarağatım var idi, smarodinam var idi. Onu çıxardanda qab elədi ki, bunlar çox şaxta, çox günəş dəyəndə körlanırlar da. Bəzi qablar var. Bunlar dözümlü qablardır. Amma bunlar o qədər də yox. Çartladı, sındı. Mən də daha qoydum kənara. Başqa dibçəyə əkdim. Smarodinamı. Bunlar biberlə. Bura biber yəkəcəm yenə də. Kökləndir. Bəlkə o əkdim. Bəlkə biraz daha yekə qab aldım. Onu əkdim. Bunlar biberlərimin qablarıdır. Bu da torpağımdır. Bu mənim petruşkamdır. Artıq xeylam üstündən balaca qabdan inərsiz nə qədər petruşka yığmışdım. Bir xeylam yığmışdım, böyümüşdü. Sonra bu onun qırandan sonra əlavə körpə petruşkalar təzdən cücərməyə başlayır. Hava soyuq, çox soyuq deyil deyə cücərir. Bura balaca limon çubuğu bastırmışdım. O da aldığım limonun, marketdən aldığım üzərində çubuğu vardı. Tutmuşdu da. Sonra bilmirəm nə oldusa, içəri qoydum, hava soyudu, içəri qoydum, yayda eləmişdim bunu. Yandı gördüyünüz kimi.
Bu da bir çiçeğimdir, bu da yanıb məhvolub. Buna çox baxa bilmədim, qoymuşam bayra. Bu isə mənim ananasımdır. Bu il ilk dəfə ananas əkmişəm. Əslində ananas yay bitkisidir. Yəni, daha doğrusu isti yerin bitkisidir. İsti yerlərdə bitməyi sevir. Ancaq əkmişəm, evə qoyacam. Çürüdükcə baxıram buradan. Marketdən aldığım ananasda. Sözsüz ki, marketdə təzə-təzə olmur axı bu hissələri. Görsünüz, çürüyür. Çürüdükcə çürüyənləri çıxardıb atıram. Görsünüz. Buradan çürüməyə başlayır, əriməyə başlayır və çürümüş iyi də gəlir. Çıxardıram, çünki kökü köklənib yanından bala verməlidir. Gündüzlər balkonda saxlayıram, hava xoşdur. Amma axşamlar evə qoyuram. Nə qədər ki, hava xoşdur, gündüzlər qoyacam balkona. Ancaq ki, şaxtalar ki düşəcək, yenə havalar soyuyacaq, onu da qoyacam, içəridə qalacaq. Ta ki, yaza qədər, inşallah, apreldən sonra, o ki, martı soyuq keçir, yarı isti, yarı soyuq, yarı günəşli, yarı küləkli. Martda yox, apreldən qoyacam inşallah, aprelin ortalarından sonra çölə. Baxacam da, indi havanın temperaturuna. Qəşəng olsa, bunu da çəkib sizinlə paylaşacam. Bundan bol məhsul gözləyirəm, yanından yeni çıxan ananaslar gözləyirəm. Görək inşallah bunun üzərindəki təcrübələrimi sizinlə paylaşacam. Belə məlumatlıyam, amma canlı şəkildə özüm əkib becərmədiyimə görə tam təcrübəli deyiləm ananasda. Bu da mənim kartof soğan qabıqlarından hazırladığım gübrəli suyumdur. Sadəcə istifadə elədiyiniz kartof soğan qabıqlarını suda qoyursunuz, əsas da indi. İndi eləsəz, əslində kartof elə şeydir ki, onu hər mövsümdə eləyə bilərsiniz, qabıqlarını suya qoyub, bitkilərinizi hər zaman verə bilərsiniz. Çünki bitkilər kraxmalı çox sevirlər, nişastanı. Kartofun tərkibindəki vitaminləri, mineralları sevirlər. Həm də kraxmalı sevirlər və yaxşı canlanırlar. Qoyun, mən ağzını, külək qapağını uçurtmasın deyə sadəcə bir balaca yüngülcə sıxıram. Əslində, bir bal qoyduğunuzdan bir neçə gün sonra ağzı açıq qalsa yaxşıdır. Ağzı açıq qalanda köpüyü, iyi, qıcqırır, çıxır. Amma onu deyim ki, külək prosto qapağını aşırtmasın deyə, aparmasın deyə çox sıxmıram. Belə qoyub, bir balaca belə bururam ki, üzərində qalsın. Arada açıram. Havası qaza çıxır, sonra tökürəm bitkilərimə, bura çox kartof qabığı tökmüşəm. Üzərinə yenə də su tökürəm, ta ki qabıqlar çürüyənə qədər onun suyunu verirəm. Bunun da ayrıca bir videosunu sizin üçün hazırlayaram, hansı bitkilər daha çox sevir. Amma indi eləyə bilərsiniz, əgər ağaclarınız varsa, həyat evindəsizsə, daha çox kartof qabıqlarını da tökə bilərsiniz dibinə. Torpağa qarışıb çürüyəcək, gübrə olacaq. Mən kartof qabıqlarını ona görə tökmürəm ki, mənimkilər dipçəkdədir, çox dərinə gedə bilmirlər. Sonra böcəklənmə yaranır. Axı, torpaqla dipçək, həyətlən dipçək bir deyil ona görə. Bu da yumurta qabıqlarımdır. Görürsünüz, blokda yığmışam. Bu da banan qabıqlarımdır. Bunlar da bitkilərimin təbii gübrəsidir. Yığıram yumurta qabıqlarını, torpağına qarışdırıram, suda istadıb verirəm. Belə bir videom da var suda saxlayıb onun suyunu vermək. Onda da bitkilər çox sevir, çox sevinir. Sizə təşəkkür edirlər. Onun suyu, qabıqlarının özünü də su ilə bərabər torpağına qarışdırıram. Belə də əzib qarışdırıram. Yumurta qabığını məsləhətdir ki, indidən qarışdırasınız torpağa. Əgər vermək istəyirsə torpağınıza yumurta qabığı gübrəsini, qabıqları indidən qarışdırın ki, yaza qədər artıq çürümə getsin, mineralları torpağa qarışsın. Yazda torpağınız bərəkətli, minerallı, kalsiumlu, qəşəng torpağınız olsun. Hələ ki, bu qədər. Bu daşları niyə soruşa bilərsiniz ki, niyə görə yığmışam? Bunları dipçəklərimin dibinə qoyurdum. Sonra hər dipçəyimə yox da sözsüz ki, yəni evdə saxladığım çiçəklərin dibinə qoyuram. Dipçəklərin ki, sulayanda su çox tutmasın. Çünki evlə hava bir deyil. Evdə tam buxarlanmır, dibində su çöküntüsü qalıb bitkinin kökünü çürütməsinlər. Ona görə daşları yığıb saxlayıram, bu da dəmirlərdir. Bunlar haqqında əlavə artıq bunu torpaqdan o gün smarodinalarımı, yəni qarağatlarımı çıxardanda onun dibindən çıxıb görürsünüz, çürüyüblər, yavaş-yavaş qırılır, tökülür. Dəmir torpaqda qalanda istanır, nəmlənir, çürüyür, torpağa qarışır, çox faydalıdır. Dəmir haqqında ayrıca bir video hazırlamaq istəyirəm. Bugünlük bu qədər. Başqa suallarınız olsa, suallarınızı yorumlarda yazarsınız. Cavablandırmağa çalışacağım. Hələ ki, balkon bağçamın vəziyyəti budur. Çünki qış ayında bitkilər, hansı ki qış ayında da canlı qala bilən bitkilər varsa, onlar canlıdır. Yarpağını tökən bitkilər varsa, limon kimi, çiyələk kimi, tam çiyələk tökməyib yarpaqlarını görsün. Amma istər-istəməz soyuq, külək onun yarpaqlarını çoxsunu qurudur. Quruyan yarpaqların da
qopartmaq mütləq lazımdır ki, həm qalıb bitkiyə ziyan vurmasın, yəni torpaqda xəstəliyi tutub, göbələk xəstəliyi tutub bitkinin özünü xəstələndirməsin. Bunları da ayrıca qoya bilərsiniz. Bir yerdə qurusun ya da istaq olmayan, yaş olmayan torpağın üzərinə qoyun, qurusun, qarışsın torpağı, sonra həmən ovuşdurub tökərsiniz bitkilərinizin dibinə. O da gübrədir, o da torpaq üçün çox gözəl gübrədir. Hələlik bu qədər. Təşəkkür edirəm məni izlədiyiniz üçün. Məni izləməyə davam edin. Daha gözəl, daha maraqlı, daha fərqli videolarda görüşmək üzərə. Sağ olun.